Rusiyanın Moskva şəhərində azərbaycanlı öldürülüb. RENTV-nin verdiyi xəbərə görə, hadisə paytaxtın cənub-şərq hissəsində baş verib. Xəbərdə bildirilir ki, Marinski park küçəsində yerləşən evlərin birinin liftinin qarşısında çox sayda bıçaq zərbəsi vurulmuş kişi meydi tapılıb. Müəyyən olunub ki, o 53 yaşlı Azərbaycan vətəndaşıdır. Hadisəni törədən şəxsin Çin vətəndaşı olduğu bildirilib. Hazırda Kia Optima markalı avtomobili idarə edən həmin şəxs axtarışa verilib. Hadisənin təfərrüatı araşdırılır.